Geldiler mi? Lamiye ve Beli. Lamiye ve Ülviye'nin. 6. gün gece saat 4'te. Sizi yerin deşiğinde de olsa tapıp çıkaracağım diyen hoşgedem Hidayet kızı taptı. İki bacı gelirler artık. Heyecanlısan mı kaynana, mikrofonu götür. Mikrofon verin. Mikrofonlar verek. Beli. Mikrofon verek, mikrofon. Mikrofonunuzu verin. Niye, niye? Hele bir gözde hanım, hele ne bilirsen, hele bir gör gelin ne vaziyettedir. Heyecanlı değilsen mi Ayana, senin kızın bu Ali anadan da şey kaynanan söz. Sözün diyecek. Koy desin. Eybi yok. Ne istiyorsan bu Allah Allah. Ah, hürmetli Sehran Hanım. Kızlarınız artık ARB'dedir. Oo. Hefteler sonra buyurun, aziz tamaşaçılar, hefteler sonra seni aktarıram. İki bacını 6. gün saat 4'te taptı. Bu da o kızlar. Hoş geldin hanım. Sabirli, sabirli. Sabirli. Hürmetli kaynana, gelinin gel bu aktardığın Ülviye, ne oturmuşsan? Uşak abi. Ne oturmuşsan? Neçe gündür burada ağlamırdın Gülviye'nin üstüne. Hoş geldin hanım, kahiş ederim, uşak için ben partilerim. Ay hanım, hele bir dur gelinine sarıl da. O beni yakın koymaz. Ne bilirsen? Hoş geldin hanım. Dur gel buraya, gel buraya. Ülviye. Çok kahiş ederim. Kaynanan buradadı. Mikrofon götür. Nece? Gelmesin. Ay hanım, onlara nifret edirəm mən. Buna nifret edirsən? Hamısına. Mənə yaxın gelmesinler onlar. Qaynanaya nifret edirsən? Qaynana deyil o. Kimdir? Artistdir. Artist? Hə. Yaxşı, sən kimsən? Boş ne deyirdisin, eybi yok. Bir dəqiqə. Bu qaynana sənə tərif deyirdi, Ülviye. Onlar hamısı artist mikrofon idi. Necə? Artist edirdi o, nə tərif? Ay hanım, bu boyda artist deyil ola. Yo, evdə də tərif edirdi. Qızıllarını ver, bey, hanı o qızıllar? Ay hanım, yok buradadır. Buradadır. Kime çatacak indi o kızıllar? Hoşkadan pamuk. Hoşkadan pamuk, elbette ki. Bu kızıllarını verir bey sana. Artist değilsen indi sen. Hoşkadan pamuk, onlar bir dəqiqə. Necə? Artistlik de onun hamısı. Niye hoşkadan seni döyüb kızır? Bir dəqiqə. Bu kaynana seni döyüb. Döyüşür, döymüş kimidir daha. İşkəncə verir. İşkəncə kimidir elə? Kimidir, ne? Yani kimidir? Necə yani, işkəncə kimi nədir? Kimi nə deməkdir? Danış da düz deyir bacı. Danış bir mikrofon verin mənə. Mikrofon deməkdən yoruldum. Mənə deyirdi ki. Görün orada kimdəsə mikrofon var mı? Orada var mikrofon. Mikrofon. Lamiye. Gəlin bura siz ikinizle. Dört yaşlı Məhəmməd Əli hardadır? Hoş geldin hanım, çok hoş geldin. Birden Məhəmməd Əli uşaq evine koyulsa onda necə? Ben burada dölerim. Çok hoş geldin, hoş geldin hanım. Bir tane mənim otağıma keçin, gelin. Çok hoş geldin, ben partiyi vermemişim, benim uşağıma çatır.
Benim uşağım içeride kalabilmez. Benim uşağım. Bey, onun uşağı olmayan da kimin uşağıdır? Başa düşmedim. Xeyri ola, anası oturur orada, anının uşağıdır. Benim uşağım deyip domxanada ne için var? Eller benim için. Siz sağdan bir istedim, yetim kanı. Danışırsın. Oklar küçede, bacada, zibillikte, maşallah. Benim uşağımın adını çekmiyor. Ay Ali Bey, söhbəti kaçırtmayın. Bəs siz deyirdiniz bu kızlar kalpar küçede, bacada, zibillikte, bambuk ağacında, maşallah. O ayrı müzakir mövzuda, ama bunun uşaqları halını təlif İmkan ver, ben xahiş edirim, hoş geldin. Gece saniye diyor. Ya ben bu gece ölmeliyim ya uşağımı gör. Benim uşağımın deftomxanada ne işi var? Yok, İcazı ver, bir sual verin Ülviye. Ülviye, elini koy yüreğinin başına, Allah'la danış. Bircə kəlmə deyirim, ne de deyirsən bəzə məni. Sadece benim uşağım haradadır. Sen bak, özünü pis çuxurat et. Narahat olma, uşaq da buradadır. Mikrofon, ay kız. Uşağı ben büyütmüşüm. Sen cevap vermemedim. Ben sana cevap vermemedim. Çünkü sen hem atalı hem analı etmişim. Ayıp olsun sana. Saat 2'de atası eve gelirdi. Uşağı 2'ye kadar yatmırdı ki atamı gözlüyorum. Sen məsuliyyatın olsa evden çıkmazdı. Uşağı 2'ye kadar yatmırdı ki atamı gözlüyorum. Atası da eve gelmirdi. Gedib kardeşinin evinde kalırdı. Kardeşi deyil kalsın, ne diyerim ben ona? Bəs niye deden oyuna gitmirdin? Ailesiyim da, niye gelmirdi? Niye gelmirdi ayıl? Bilmirəm, gelmirdi. Niye de niye? Bak sen niye? Mənə deyirdi ki, mən beləyim. Hoşun gelir otur, gelmirdi ki, ged atan evine. Yaxşı, qayının necə gəlibsiz? Allah haqqı başqasını saxlayırdı. Hamısı mənə çatmışdı. Bir dakika, bir dakika. Ülviye, bəs qayının necə gəlib sizdə qalırdı? Yox, qayının mənə çox yaxşı olub, amma bizdə qalmırdı. O yəni, həyat yoldaşının yanında qalırdı da, ailəsini tək qoymurdu. Yox, heç vaxt ailəsini tək qoymazdı. Və sən bu kişiyə demirdin ki, bəs gör sənin qardaşın tariyyə necə... Deyirdim, evdəkilər deyirdi ki, qardaşı da geçsin qalsın. Qardaşının evində də bir dəfə, iki dəfə da. Hər gecə qardaş evində qalmalı. Bəs o qardaş da o ailəsi var idi. Onun xanımı nə deyir? O heç vaxt elə etmirdi. O ailəsinin qədrini çox yaxşı bilirdi və mənə də çox yaxşı olmuşdu. O evdə bir tək mənə qayınım yaxşı Yaxşı, bu qızılların hanı niyə qızılsızsa? Satmışam hamısını. Haqqımda satmışam, bəli. Bu, niyə satdı? Uşağım üçün. Uşağın nəsə problemi var idi ki? Yox, yox idi. Mən neçə gündür, mən uşağımı küçədə saxlamayacaqdım ki. Hamıdan da yaxşı saxladım. Yola başa çıkıyor, mənim... kızıllar onu satmışlar. Bəs valideynlərinizin yanına kızıllar sizinini satmışsınız. Bunlar mənə nə almışdı ki? Toyluq kızıl almışlar, onu da satmışlar. Yox, kızıllar niyə satmışlar? Baxın, bəs niyə valideyninizin evinə getmədiniz? Bax, belə bu tarifi gedirdiniz. Atam heç nəyi bilmirdi. Gedərdiniz ananızın yanına, xalanızın yanına, bibinizin, dayınızın, bir qohum əqrabanın da. Qoy desin də, Elmir bəy, qoy açıqlasın. Mən qardaşıma da dedim, anama da dedim. Anam dedi ki, ayıbdır cəmaat içində. Bilirdilər sizin. Yox, getdiyimi bilmirdi Allah haqqı anam. Heç nəyi bilmirdi. Hələ mən anamın yanına gedəndə deyirdi ayıbdır. Uşağına görə getdiniz. Ayxan, bir dəqiqə mənim bir şey denən. Bu ər sənin qızıllarını toydan sonra satdı. Toydan sonra satdı, qumar doyunurdu, ona verdi. Hamısının borçlarına. İki dənə üzüklər var idi məndə, füsü. Başqa heç nə. Hamısını, bu qaynana da bilirdi onu. Bilirdi, hamı bilirdi evdə. Mənim sağ sözüm yoxdur. Olan şeyə nə deyəsən? Nə qədər bəzək vurursan vur Ülviyə. Mən bəzək vurmuram, araşdırsınlar da hər şeyi. Sənin başın olsaydı oturub yaxşı, boşbaqdılar. Mənim başım var ki, səninlə canımı qurtardım. Nə deyirsən deyil. Bundan canım qurtardın? Bu qadınla. Nə formadadır? Nə olub ki o? Xoşqədəm xanım. Nə olub ki o? Bir dəqiqə. Ülviyə, bircə dəfə də olsa düzgünündə mən sənə nətər olmuşam. Çox pis. Piş nə dönə ay bulaq. Allah and olsun, mənə deyirdi ki, mənə deyirdi ki, səni qurban ol bu uşağa, səni bu uşağa görə saxlayıram. Bu uşaq olmasa bütün günü mikrofon, çünki mənim bir eləməyim bilinmirdi. Mən artıq ona mənə bəzək verirdim. İki otaqlı ev idi, birində qaynım qalırdı, biz bunun yanında yatmışıq. Bir dəqiqə deyəm, hələ hadisələr fonunda danışmışıq biz. Ülviyə, pis necə baxıb da, bax mən, bax tamaşaçılar da, hamı milyonlarla tamaşaçı, günlərdir ki, gözləyir ki, bu qızı xoş gedəm haradan tapacaq. Pis qaynana qızılını mükafat verər. Onun nəvəsinə görə verib da. Bu, az. Demək, etiraf edirsiniz ki, nəvəsini sevir, dəyər verir. Demək, bu qadın sevməyi bacaran bir qadındır. Nəvəsidir, kim nəvəsini çöl atar ki? Bağlayın Nurlan Efirə. Görsətməyiblər. Uşağı gətirir. Nəvəsini mən saxlamışam. Bax, sizi döymüyüb, təhqir eləməyib. Təhqir eləyirdi. Mənə pis sözlər deyil. Narahat olmayın, uşağını da takıb çıxmışam. Səbirli ol, bircə dəqiqə. Gözlə, gələcək, gözlə. Nə kimi sözlər deyir? Mikrofon. Da deyə bilmirəm, da deyilə söz deyil burada. Xoş gedəm xanıma deyəcəm. Təhqir eləyirdi. Gəl de, görün mənə, bircə dəqiqə. Qulağıma de, səs alın. Bu
deyir qoy desin. Onu da mən buraya hazır çıxmışam. O bilirəm ki nə deyəcək. Mən ona yenə də cavab vermirəm. Bilirsən, sadəcə mənim uşağımı çıxarıb ortaya. Mikrofon. Mən demədim özümü tərifləmədim. Yox, elə biz bu efirə çıxanı onun üçün dedim bilirəm. Deyirsən, ata da danışır. Ay, Seyra xanım, heç olmasa siz danışın. Nə bəzirsiniz, bəzəyin. Nə deyirsiniz deyim. Mən onu alıb gözümün. Ay, Hürü xanım, haqlı dedi. Mən o evdə xoşbəxt idim. Sən niyə qaçırdın? Bir balamla niyə küçələrdə gəzirdin? Bəs bacın? Bacım da özü danışır. Bacım da yoldaşıma xəyanət edibdi. Yoldaşın xəyanət edib. 3 dəfə mən hamilə olanda mənim uşağım ona görə qarnımda ölübdü. Uşaq ona görə Ona görə ölübdü, xəyanətini bilmişəm. Məni də 6 ay boyunca mənə ağlatdı. Sonra da 6 aydan sonra getdim həkimə, dedi ki, bəs bir saniyə, bir saniyə, xahiş edirəm, icazə verək. Tam danışsınlar sonra, buyur. Aha. 6 ay boyunca mən o insan ağladım. Bir dəfə xəyanət etdi, dedi ki, atam özü bir də etməyəcəm. Atam ölsün, bir də xəyanət eləməyəcəm. Sonra yenə Əgər o elə söz dediyin doğrudursa, onun özü ölsün, atası niyə? Sonra yenə etdi, Allah haqqı deyibdi elə. Sonra yenə etdi, üçüncü səfər üçün biləndə mən gəldim mamam gələ, daha uşaq onda ölmüşdücə. O qədər ağlatdı ki, mən əsəb axışıma qədər bacım şahiddir də, mən nə qədər ağlamışam, bir də nə o bilir. Axırı nə dedi ata, yəni həkim nə dedi, dedi bu uşaq niyə ölüb? Həkim dedi ki, ola bilsin ki, güclü stres keçirmişsən, əsəb keçirmişsən, ola bilər ki, ondan da olabilir. Neçə aylığında uşaq qarındı? 6 aylığında öldü. 6 aylığında. Bu qızlarla danışdığını tutmuşdu. Özüm də görmüşdüm, pul datırdı qıza. Bu Sonanın ərindəki kimi, yəni Sonan anası da deyir ki, Qəbələdə belə, oğlan belə, nə bilim valla, bunlar deməli eyni gedir də, bu... Mən şoxdayım. Şəhərə gəlirəm maşın almağa, gəldi burada qızla görüşürdü. Yalanla mən Allahdı ki, şəhərə gəlmişəm maşın almağa. Amma qızla görüşürdü gəlib burada. Yəni mənə çox yalan deyib də o. Yəni çox şeylər var, amma burada deyiləsi deyil. Ülviyyə, sənin də həyat yoldaşın sənə xəyanət edir. Bəli, edirdi. Görmüşdün? Görmüşdüm, hə, şəkillərini də görmüşdüm. Deyir uşaqlar, qrupda atıb mənə. Qrupda şəkillərini yatır ki, sən uşaqlar. Sən ailəli adamsan, hə. Mənim həyat yoldaşımın dostları, yaxınları elə bir şey eləsə, mən o dostlarının başını elə oynaçaram, gözləri yadından çıxar. Bir də baxarlar ki, qrupda öz şəkilləri. Ay, xoş gördüm, xanım. Amma indi bir məsələ də var da, tamam, səhv Nurlan, salam. Alo. Nə oldu? Nurlan ad boy verdi, hə. Qapatdı. Mikrofonu götür. Ay. Çox maraqlıdır onun cavabı. Nurlan həmən telefonu qapatdı. Niyə ay Nurlan? Ülviyyə buradadır da həyat yoldaşın. Ülviyyə. Qaçmaq planını kim cızdı? Mən. Sən mi? Necə cızdı? İkimiz də yanı ki, bacım da razı idi, mən də. Yaxşı, bacını, ola bilmirik o evdə. Bacını qurban adı ilə kim gətirdi? Mən özüm demişdim. Özüm də dedi, mən dedim. Nurlan. Danışacaq. Nurlan. Bəli, bəli, eşidirəm. Ülviyyə studiyada. Baxıram, görürəm. Gözün aydın. Təşəkkür edirəm, çox sağ olun, var olun. Tapdıq axır ki. Allah sizdən razı olsun, çox sağ olun. Ülviyyə nəsə demək istəyirsən? Mikrofon. Heç nə. Nurlan, nəsə sözün var Ülviyyə? Yox, heç nə sözüm yoxdur. Çox sağ olsun hər şey. Nəyə görə çox sağ olacaqdır? Etdiyi hərəkətləri, çox sağ olsun. Heç nə. Yəni, anan deyir ki, gəlinim nə olsa da evə gətirəcəm. O özü bilər, özləri eləyir. O özü bıraxsan. Mən gedəcəm, onlar gələcək. Necə? Mən getsəm, onlar gələr. Onlar gələn evdə mən qalmıram, mən gedəcəm. Yəni, Ülviyyənin gəldiyi evə sən gəlməyəcəksən? Bəli, bəli. İmtina edirsən? Bəli, imtina. Belə çıxır ki, anan da seçim edəcək. Ya gəlin, ya oğul. Kimi seçər ana? O öz işinə qalıb. Mən getmirəm, mən onlardan canımı qurtarmışam. Hara gedirəm? Deyir ki, Ülviyyə, sənin bu cür bir saniyə. Nurlan, mən Ülviyyəni gördüyüm ana qədər, indi canlı-canlı gördüm də, yəni daha doğrusu indi deyəndə 6-cı gün. Mən dünya gözəli bir qadın gördüm, çox gözəl. Sən həqiqətən mi bu Ülviyyənin danışdıqları doğrudur? Nə istəyirdin həyatda? Ağıllı, kamallı, gözəl bir xanımın var. Niyə sən başqa-başqa yollardaydın? Hansı yollarda? Ülviyyə dedi də, mən nə bilim. Hansı yollarda? O yolların biri mənə... Hansı yollar? Xəyanət edirdin. Xəyanət edirdi Allah haqqı. Kimlə xəyanət eləmişəm? Sənin adının ismətini yerə atma. Mən kimsə efirdə çıxıb günahlandırma.
Mən heç kimə xəyanət eləməmişəm. Mən uşağım üçün paltar almağa pul istəyirdim. Mən 5 manatla uşağıma paltar alım, özüm alım. Deyir axı restoranlardan kebab gəlir, sipariş verir. Allahım olsun uşağımın paltarın, corabın, hər şeyini atam alıb. Hər şeyini atam edib mənim. Yəni bu kişi, bu oğlan sənə heç nə eləmirdi? Heç nə, heç nə. Allah ya ağamın cəzasını verəcək. Kim suçludur? Sağ olun. Mən şoya çıxmamışam evdə. Uşağımı axtarıram. Boy. Be anan çıxıb burada axtardı, tapdı, indi axtarıram. Çox başqa şey yox. Mən onunla dilləşə salım yoxdur. Qadındır. Nə istəyəcək deyəcək. Onun fikri çox olacaq. Qoy danışsın. Sadəcə danışsın. Bu yükdən atmıram. Mən onu Allah görür. Allah şahiddir. 7 ildir mən o evdə nələr çəkirdim. Neynəmə Zahiru xanım? Təriflədiyin gəlinimdir də. Heç olmasa ağsaqqal kişinin əməyini itirməz. Mən heç mən o evdə mənə bir yaxşı olub, qayınım olub. O mənim hər şeyim idi. O da özü bilirdi ki, qardaşı mənə baxmır. Özü baxırsa görür. Mənim pulumu da verirdi. Uşağımın da pulunu kəsmirdi. Çünki bilirdi ki, yoldaşım mənə baxmır. Hər şeyi çox yaxşı bilirdi. Vallahi sağ olsun. Əgər elə o qayını mən də Tariyel çox sağ ol. Əli bəy, mən bilirəm, ər xəyanət eləməməlidir, o qumar oynamamalıdır. Amma ər xəyanət eləyəndə bacılar Arxip baba və Lyonka kimi əl-ələ tutub qaçmalıdır evdən. Bu çıxış yolu deyil axı. Anası ilə danışardı, atası ilə, xalası ilə. Allah məcbur etdilər bizi. Bəli? Məcbur etdilər bizi. Atanız, ananız? Yox, atama deməmişəm heç nə. Atam xəstə idi deyə deyə bilmirdim. Amma atamla, qardaşımla anama dediyim, dedi ayıq, uşağına görə eləməyiniz. Qızları satdınız, bir ay yaşadınız. Bəs sonra neyə gediniz? Ay insanlar, mənə cavab edin. Bəs sonra necə yaşayacaqdınız? Harada yaşayacaqdınız? Uşağı istəyir. Biz bilirdik, verəcəklər bura. Mən çıxacaqdım onsuz bura. Ona görə də gəlmişdim bura, Bakıya. Həmən gecəsi də bizi tapdılar. Gəlin belə eləyək, gəlin belə eləyək. Yox, sən mənə çıxmayacaqdın. Yalan, yalan danışma. Bu dəqiqə o dünənlər 6-cı günkünü çəkərəm. Daha doğrusu göstərərik. Sən bura çıxmayacaqdın. Çıxsan o boyda çıxmayacaqdın. İndi qulaq. Bir günü idi mən onu görmüşdüm, atamın videosunu. Ona görə gəldik, həmən gecəsi də bizi tapdınız. Tapdıq, bəli. İndi deyən, gəl planı qoyun. Mən bu planları bilim sonra. Mən tanımaq istəyirəm ki, bu planı kim cızdı? İkiniz cızmadınız. Bunun adını Polad Ələmdar qoymuşam, o birisinin adını Çakır. Balacı uşaqlar kimi. Çakır qırıb, Polad Ələmdar cızıb planı. Polad Ələmdar planı nətər cızdın, Lamiyyə? Allah kimizdə. Yaxşı, sən qaynananı niyə aldatdın qurban adı ilə? Çünki mən bildim ki, o mənə evdən buraxmayacaq gələm. Bilirdi ki, olur, bilirdim bir dəqiqə. Necə? Xəyat etdiyimi bildim yoldaşımın. Mən bildim ki, qaynəmə dedim, dedi ki, edər də kişidir, gedib yenə gələcək. Neyinirsən ki, baş qoşma. Ona görə mən yalan dedim, evdən çıxdım ki, gəlim, qaçım da yəni. Yaxşı, deməli, qurban adı ilə qaynananı aldatdın. Bəli. Gəldin. Sonra ikinci dəfə aldatdın ki, anam xəstədir. Hə. Ondan sonra üçüncü dəfə, nə xəstədir? Təzir xəstəsi bu dəqiqə. Hər gün qalxırdı da təzir. Elə sakit əyləşib. Deyən, qula, sonra üçüncü dəfə aldatdın. Bu dəfə təkcə qaynananı yox, Hürü xanımı da aldatdın ki, bacımla gedirik xəstəxanaya qanımı təmizləyək. Biz ev axtarmağa gedirdik. Necə? Ev axtarmağa gedirdik. Yaxşı, bəs o adam kim idi sizə bilirdik, bir qadın kömür etdi. Ay Allah, ay Allah, can ay qaynanalar, can ay qaynanalar. Mən müstəhətə qədər bir sözlər demişdim, adam neyiniyib, gedib evini tapıb. Özünə məxsus olan kişədə saxlamadır. Alqışlayın, Əli, Əli, Əli dedi. Aldatsınlar, sən də alqışla, Əli. Bu nə söhbət? Xoşqanım, hanım, neyini məliyib? Bunları dəstəkləməliyib. Eski qalıqlar orada küçədə, bacada, qarın altında, çoğunda, zibil xanada. Yaxşı, qızım, ay yarım ev axtardınız. O zaman qaçanda Gəncədə nə işin var idi sənin? Ev tapışdığında Bakıda gedib qala idi. Yox, Bakıda axtardıq, sonra dedi ki, buradan tapacaqlar. Getdik Gəncəyə, sonra Gəncədə də bir gecə qaldıq, gəldik Masallıya. Ay Allah, maşallah, turneyə çıxmısınız? Qastrol deymişlər, turney... Nə oldu, ay Səkinə xanım? Maşallah, qızlar, gəzmişsiniz, ay əməlli başlı. Deməli... Gəncə, Gəncədən Masallı. Yaxşı, bir dənə... Qısa bir ara.